Ağacı yığmışam. Ağacı. Tamam. 3 diye 2 Ağacı. eş, 6. Aha, ağaç yığmışsan sonra. Söyleyeyim de sen, hatta sen fon da seçmişsen, hazırladığın klavyede modele fon da seçmişsin. Ben İlahi Merhaba. Hoş geldiniz İlahi Mehmet. Hanım, hoş geldiniz. Sağ ol, ben bayaqdan sakitçe baxıram. Həqiqətən belə içimdə həm fərəh hissi var ki, bizdə bax belə şagirdlərimiz var, həm də sizə o qədər minnətdarlıq hissim var ki. Bax, bu uşaqlar əslində yaşları o qədər də çox deyil, amma elə şeylər yaradırlar. Çok güzel, çok güzel. Ben böyle yazacakmışım. Üçüncü sınıf şagirdi. Dila hemen bak bu şagirdi. Ne yapayım? Aslında müəllimlərin sizin əziyyətinizin, təlimçilərin əziyyətinin bəhrəsidir. Ben de bir ev kişi adam olsa gerek bu şahlarla ilgili ki, onlara memara müraciət eləməsinlər, inşaat mühəndisinə müraciət eləməsinlər. Həqiqətən sadece programı təhətən değil, eyni zamanda burada aynı şey dünyanın məşhurluklarından biri olacaq. Şəhər Binəmə Tam Orta Məktəbin 5A sinif şagirdi Heydar Məmməd Aliyəm. Mən Tinkerkad-da xarici bilbir ikonası düzəltmişəm. Floplanerdə ev düzəltmişəm. Bu qonaq otağı, bu otaq isə mətbəx, bu otaq idman zalıdır, bu evin həyəti, bu isə yataq otağıdır. Krobitdə isə oyun düzəltmişəm. Bu oyunun adı daş, kağız, qayçı oyunudur. Zeyim Muradam. Mən bizim şan ordumuzun qələbəsinə, şərəfinin şərəfinə Tinkerkad-da Şuşada olan Gövhər Ağa məscidinin modelini çəkmişəm. Floor Planner-də sinif otağı çəkmişəm. Və budur. Siz burada şagird stolları görə bilərsiniz. Şagird stollarının üstündə kitablar, qələmlər, arxada siz asılqanlar və kitab rəhləri görə bilərsiniz. Sağda divarda xəritə var və öbürsü divarda yazı lövhəsi var. Müəllim stolunda kitablar və qlobus var və pəncərələrin üstündə jalüzlər var. Sinif şagirdi Mahmudova Süreyya. Mən Qız Kulesi modelini hazırlamışam. Bu modeli təqdim edirəm.
5A sinif şagirdi Babayeva Validə. Mən Tinkerkartda Şuşa məcidini yaratmışam. Doğru, yəni yaxşı doğru və əla işarəsi, daha sonra mahnı attım 6-dan böyük olduqda gülər üz normal, attım 3-dən kiçik olduqda x və pis. Sahiyyəm isə mikrobit üzərində bir misaldır. Tinkerkartdan fincan yaratdım, belə. Havuz da yaratmışam. Məndə məşhur olan, hamının bildiyi bir tikili olan şaqalasını hazırla. Game Space oyunu idi. Burada siz oyunun kodlarını görürsünüz. Sadəcə kodlar biraz uzun olduğundan bölünüb. İndi isə oyunun simulatordan necə göründüyünə baxaq. A və B butonlarını bastıqda oyun başlamış olur. Siz hal-hazırda burada 2 dənə kvadrat görürsünüz. Biri böyük və biri kiçik. Bu kvadratlar bir-birinin üstünə gəldikdə oyun tamamlanmış sayılır. Bir-birinin üstünə gəldikdə gördüyünüz kimi kvadrat yaranır. Və burada A və B butonları vasitəsilə biz onu sağa sola hərəkət elətdirib bir-birinin üzərinə gətiririk və oyunumuzu beləcə tamamlamış oluruq. İndi isə Floor Planner-də hazırladığım işə baxaq. Şuşa qalası Azərbaycanın ən gözəl incilərindən olan Şuşada yerləşir. Burada Azərbaycan bayrağı dalğalanır. Kənarlarda isə əsgərlər, Azərbaycan əsgərləri qalanın keşiyini çəkir. Bu da mənim Tinkercad proqramında hazırladığım hovuzumdur. Burada kənarda bir insan oturub, stollar yerləşdirmişəm və nərdivan yerləşdirmişəm hovuza daxil olmaq. Yaxud da hovuzdan çıxmaq üçün. Hovuzun içi də su ilə doludur. Bu isə mənim yenə Tinkercad proqramında hazırladığım helikopterdir. Helikopter havadadır, gördüyünüz kimi. Mənim Floor Planner proqramında hazırladığım işdi. Ofis hazırlamışam. Divan, ofis masaları, divarda tablo. Masanın qarşısında da kompüteri yerləşdirmişəm. A butonuna bastıqda Salmanova yazılır, yəni mənim soyadım. B butonuna bastıqda zəminə, yəni mənim adım. A plus B butonuna bastıqda Salmanova zəminə yazılır. Da hazırladığım kompasdır. Azərbaycanın Şəki rayonunda yerləşən Kiş məbədidir. Onu burada təsvir eləməyə çalışmışam. Gördüyünüz kimi. Burada isə Floor Planner-də bir ofisi dizayn eləməyə çalışmışam. Nə oldu Paşinyan? Burada isə Azərbaycan bayrağını qoymuşam. Bir nömrə tam orta məktəbin 5-ci sinif şagirdi Xanlar Fərhad. Salam Günay müəllimə. Mən universitet proqramında iştirak edirdim.
Günah müəllimimə belə bir mən tinkerkartda belə bir əlif çəkmişəm. Bu ilk başlanır. Şu şəhəri Binəmənə tam orta məktəbim 3-5 sınıf şagirdi xanlar və fərdə. Mən tinkerkart işləmişəm. Hazırlığın təşkil etdiyi təhsildə inkişaf və innovasiyalar üzrə 4-cü qrad müsabiqəsində qalib olmuş sistem və öyrət layihəsinin bağlanış mərasimində görməyə çox şadam. Günay xanım, bütün iştirakçıları salamlayıram. Yenidən belə gözəl bir abuhavada bu layihənin bağlanış tədbirini keçirməyimiz münasibətilə hamımızı təbrik edirəm. Və Günay xanımın vurğuladığı kimi həqiqətən də bu layihələr bəlkə də artıq bundan sonra inşallah Qarabağ məktəbləri üçün yazılacaq, Şuşa məktəbləri üçün yazılacaq. Bu yaxında prezidentimiz Mehriban xanımla birgə Realno məktəbə getmişdi, gördünüz orada. Realno məktəbin qarşısında şəkillər çəkdirmişdi. Məsələn, həqiqətən də Realno məktəbin yenidən Azərbaycan təhsilinə qazandırılması və o Realno məktəbin praktikalarının, təcrübələrinin Azərbaycanda yenidən özünə yer tapmağı necə də arzu olunan bir hal olardı və elə yadınızdadırsa Şuşa dərsi adı altında bizim koordinasiyasını apardığımız T-Network və müəllimlərin təcrübə mübadiləsi, təcrübə və kommunikasiya platforması olaraq biz elə bir tədbir keçirmişdik və nazirlik nümayəndələri də orada iştirak eləmişdi. Sonra sizin böyük təşəkkür edirəm ki, bu uşaqları necə həvəslə, necə məntiqlə uşaqları bu idarə elədiniz bu onlayn şəraitdə. Bir var əyani şəraitdə, bir var onlayn şəraitdə çox gözəl dərs keçdiniz uşaqlara. Mən hətta deyərdim ki, mən oğlumdan başqa siz bilirsiniz də qızım da bu layihədə iştirak etmir. Amma o da necə həvəslə sizin səsinizə qulaq asırdı, sizin göstəricisi necə izləyirdisə, həvəslə, çox həvəslə bu işə yanaşdı. Allah sizə razı olsun. Sizə şamil etmək olmaz bunu. Çox sağ olun. Mən sizə təşəkkür edirəm hər kəsə. Müəllimlərimizi və bütün vaxtınızı demək olar ki, uşaqlarımızı həsr elədiniz. Validə də bizdə, Rüqyə də həvəslidirlər və sizin göndərdiklərimizə hamısını tapşırıqlar yerinə yetirdilər. Sağ olsun, təşəkkür edirəm. Validə də təşəkkür vaxtınızı da bizə sərf elədiyinizə görə uğurlarımız daim olsun, bol olsun. İnşallah biz də təlimlərdən qoşularaq. Çox sağ olun, təşəkkür edirəm. Validə də seçilən şagirdlərimizdən də ki, çox böyük işlər var. Həqiqətən, validə də çox böyük işlər var. Rüqyə qızımız da, o da kiçik yaşlı şagirdimiz, o da təlimdə işlək getmirdi. Kənardan iş göndərən şagirdlərimizdə Rüqyə də bu arada. Çox sağ olsun, ona da təşəkkürümü bildirirəm. Mən həqiqətən də bu təlimlərə görə Günay müəllim sizə təşəkkür edirəm. Çox böyük bir iş bacardınız. Mən şagirdlərin işlərinə baxdım, valeh oldum həqiqətən. Belə uğurlar hər birinizə. Mən düşünürəm ki, burada iştirak edən uşaqlar seçilmiş sayılırlar. Çünki doğrudan da digər özlərinin yaşca böyük uşaqların bacarmadıqlarını artıq onlar bilirlər.